Amerikalı yazıcı və uğurlu sərmayəçi Timothy Ferris'in qələmə aldığı 4 saatlıq iş həftəsi kitabı bir çox nüfuzlu nəşrlərin versiyasına görə ən çox satılan bestsellerdir. Kitabda əsas fikirlər belədir. Sizi varlı edən milyonlar deyil, varlı olmaq üçün burada və indi parlaq həyat yaşamalısan. Bunu sonraya saxlamayın. Məsləhətlərə gəlincə isə kitabda çox praktik fikirlər söylənilir. 1. Bütün günü məşğul olmaqla siz yalnız ağır iş haqqında illüziya yarada bilərsiniz. Yalnız vacib və doğru şeyləri bacardıqca tez görmək məhsuldar işləmək deməkdir. 2. Öz qaydalarınızı qurun və həmin dünyanın altında əyilməyin. Qoy başqaları sizə uyğunlaşsın. Siz cəld və çevik olmalısınız. 3. Geniş şəkildə düşünün. Sadəcə yaxşıya yox, əsl böyüklüyə can atın. Başlanğıcda ən böyük risklərə gedin. 4. Sizin daimi gəlir yeriniz olmalıdır. O çox da böyük məbləğ olmaya bilər, amma lazımı vaxtda vəziyyətdən çıxara bilər. Timothy Ferris'in bu bestsellerinin ikinci nəşrində həftədə 4 saat işləmək istəyənlər üçün başqa yeni vasitələr və təkliflər də var. Əgər siz ofis köləliyindən qurtulmaq, səyahət etmək, çoxlu pul qazanmaq və yaxud da az işləyib həyatdan zövq almaq istəyirsinizsə, bu kitab sizin üçün əla təlimatçı olacaq.